Arka fonda gördüyünüz şəkillər Azərbaycanın başında dayanan ölkənin bugünkü prezidenti və onun xanımı Mehriban Əliyeva. Təbii ki, belə deyək, məmurları var. Daxili İşlər Naziri Vilayət Eyvazov, Dövlət Təhlükəsizlik Xidmətinin rəhbəri Əli Nağıyev. Gördüyünüz kimi Azərbaycan Dövlət Neft Şirkətinin rəhbəri Rövnəq Abdullayev. Bugün mən bu beşlikdən birinin haqqında, övlad haqqında video çəkirəm. Video Dövlət Təhlükəsizlik Xidmətinin rəisi, generalı yaxud korrupsiyoneri Əli Nağıyevin oğluna aiddir. Dövlət Təhlükəsizlik Xidmətinin rəisi Əli Nağıyevin oğlu İlham Nağıyev. Şəkillər danışacaq. Mən danışmayacağım. İndi isə buyurun, şəkillər danışsın. Nağıyevin oğlu İlham Nağıyev. Sadəcə olaraq fikir verin, diqqət yetirin. Qohum toyunda görünür, o qədər içib ki, doğrudan da sirkdə oynayan ayıya oxşamır mı? Məgər bir ölkənin Dövlət Təhlükəsizlik Xidmətinin rəisinin oğlu bu formada hoqqabazlıq verməsi nədən xəbər verir? Yaxud İlham Nağıyevin hovuzdakı səfərbərliyinə bir baxın. Neçə adam bu balinanı tutur? Hə? Bunlar bu qədər mi xarınlayıblar artıq özlərinə, ətraflarına o qədər milyon milyardlar sərf edir ki, insanın fikir verin, kişinin kişi figurası olar. Biz əvvəldən belə bilərdik. Yaxşı, bəs bu fotoya nə deyərsiniz? Məgər İlham Nağıyevin atasının vəzifəsi və xalqdan, dövlətdən oğurlanmış, belə deyək də, səltənəti olmasaydı, cümləni belə qurum, hansı qız bu bıdını özünə yaraşdırıb, nə bilim, o masada güləri zəyləşərdi. Səhv deyirəm, deyin səhv deyirsən. Dəyərli vətənlər, az gözlüyə bir baxın ki, qrup bavoy yığıb, qızları bu balinaya oxşar öz başına. Və bu isə sonuncu fotodur sizlərə hələlik təqdim edirəm. Nazir və məmur uşaqları doğrudan da eşq işrət içindədir. Kasıbların balaları isə səngərdə qırılır. Ey qeyrətli Azərbaycan xalqı, belə bir söz demək istəyirəm. Bunu isə yazın, Süleyman Süleymanlının şuarı olsun. Bir şəhid istəyirəm ki, atası nazir, anası millət vəkili olsun. Bax onda deyərəm ki, ey mənim gözəl vətənim, başın sağ olsun. Paz TV-də qalın, bura çox maraqlıdır. Sağ olun.